Deməli, mən belə bir şey yaşamışam. Bəlkə kimsə yaşayıb mən köməkli eləyə bilər. Bilmirəm, dalınca düşüm, bunun düşməyim. Mən bu təzə aldığım evin 2 ildə almışam. Qazı gəldi bugün. Bir aydır verim ödənişimin də. 532 manat. Mən də fikirləşdim ki, mən bir aya 500 manat necə yığa bilərəm. Neysə, soruşdum, zəng elədim qaz idarəsinə. Dedilər ki, 2019-cu ildə mənim sayğacımı, yəni məndən qabaq yaşayan adamı cərimə eləmişlər və bu cərimə nədənsə indi görsənir də, elə bil ki 400 nə bilim nə qədər. İndi o cəriməni mən verməliyəm. Adamı mən bilmirəm, tapa bilmərəm. Çünki həm də mən kimdən ki almamışdım evi. Ondan da qabaqçı adamın evidir. Yəni ona görə də bilmirəm neyini. Mən məhkəməyə versəm alındıra biləcəmmi, bilməyəcəmmi, bilmirəm. Kimsə kömək eləsin.